çılpaq edmək. Açıqlama verməyəcəm. Evlat sahibi olmaq istəyirsən? O qədər subay, gözəl insanlar, oğlanlar var ki, yəni kişilər var. Canavara baxanda mən belə bir kişi istəyərdim məsəl üçün. Deyirlər ki, səsi yoxdur, kişi kimi oxuyur. Bunlar səni narahat eləyir. Mirisitmə, bizim çox gözəl münasibətimiz var. Amma mən yenə də inanmaq istəyirəm ki, yəqin ki, mənə qarşı bu deyildi. Zəng vurdu ağlaya-ağlaya ki, indi atan sağ olsaydı, nənən sağ olsaydı. Bir saniyə.